Dancəran icra hakimiyyətinin başçısı Talih Qaraşovun qardaşı Azər Qaraşovun qətli ilə bağlı cinayət işi üzrə məhkəmə prosesi başa çatdı. Dancəran Ağır Cinayətlər Məhkəməsində hakim Cəlil Nəbiyevin sədrliyi ilə keçirilən prosesdə hökm elan olunaraq təqsirləndirilən Azay Qaraşov 10 il müddətinə azadlıqdan məhrum edildi. Xatırladığı hadisə 2023-cü il iyulunun 26-sında Kürdəmir rayonunun Piragözə kəndində baş verib. 1975-ci il təvəllüdlü Azər Qaraşovun odlu silahdan açılan atəş nəticəsində ölməsi ilə bağlı Kürdəmir rayon prokururluğunda cinayət mərzəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb və müvafiq ekspertizalar təyin olunub. Öncə hadisənin intihar olduğu bildirilsə də, daha sonra əməliyyat tədbirləri ilə Azər Qaraşovun oğlu Azay Qaraşov atasını ovt fəng ilə qətlə yetirməkdə şübhəli bilinərək saxlanılıb. Azay Qaraşova qarşı cinayət məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb.